ikinci bayrağına yaxınlaşır. Növbəti vaxt uzatma üçün klassik üsul. Ve Georgi Davidov oyunun finalını səsləndirir. Milli komandamız, təəssüf ki, gənclərdə ibarət milli komandamız ikinci oyununda da seçim mərhələdə məğlubiyyətlə özləşdi. 0-1 hesabı ilə Şimali İrlandiyalı həm yaşlılarına uduzdu. Ve gərgin anlar oyun başa çatandan sonra kapitan Fərdi Yusufli ve diğer futbolçular arasında, rəqib futbolçular arasında hakim indi vəziyyətə nəzarət etməyə çalışır. Gərginlik devam edir. Daha çox futbolçu hətta bu münaqişəyə qoşuldu. Sarı vərəqə göstərəcək ki, məsə Georgi Davidov görək nə ilə nəticələnəcək bu münaqişə. Fərdi Yusuflin yanına çağırır Georgi Davidov. Eyni zamanda Michael Glini. Michael Glini və Fərid Yusufli. Her ikisi de sarı vərəqə göstərdi hakim ve bununla da artık oyunu eyni zamanda reportajı yekunlaşdıra bilərik. Milli komandamız növbəti oyunu 5 gün sonra bu stadionda Lüksemburg'a karşı geçirecek. Həmin oyunda komandamıza uğurlar arzu edək. Təəssüf ki, bu maçtan xalsız ayrılırıq. Bu oyunu sizin için Süleyman Vəliyev şərh elədi. Özünə yaxşı baxın. Azərbaycan futbolunun həyəcanını CBC Sportla yaşayın. Sağ olun, salamat qalın.